O bir nəvə yadıma düşdü, o da bir nəvə gəlmişdi. Məscidə cəmaat yığışıb, axund gəlməlidir çıxış eləmək, ilahiyyatçı. Biraz gecikdi, bu da gördü ki, cəmaat gecikdi, indi kimsə orada olanlardan biriymiş. Dedi, o gələnə qədər qoy mən xutbə edeyim də. Bu da bilmir, savadı yox, Allah saxlamış, lazımdır. Nə vacib deyil, danışasan. Keçdi qabağa, qayıtdı cəmaat. Cəmaat dedi, görürsən, bu kimdir, təzə gəlib. Hamı dedi, bəli. Dedim, Peyğəmbər Nəhcül Bəlağədə buyurub ki, Peyğəmbər Nəhcül Bəlağədə ya. Peyğəmbər Nəhcül Bəlağədə buyurub ki, Kulu vəşrəbu və la tusrifu, ata-ananıza hörmət edin. Birinci, Peyğəmbər hara, Nəhcül Bəlağa hara. Nəhcül Bəlağa Əmrül-Möminə aiddir. Kulu vəşrəbu və la tusrifu Quran ayəsidir. Tərcüməsi də budur, ata-ananıza hörmət edin. Tərcüməsi budur ki, yiyin, üçün amma israf eləməyin. Hər şeyi qatıb da Nəhcül Bəlağa, ayən səhv deyir, Peyğəmbər deyir, danışığı tuta bilmirsən ki, bu nə demək istəyir. Bəzi vaxt həyat da bu cür nə qarma-qarışıqdır. Bəzi adamı da heç başa düşə bilmirsən. Görmürsünüz adamlar, səhər bir cürdür, axşam bir cürdür, o birisi bir başqa cürdür. Bir gün gülürüz və bir gün təşxis baxırsan. Bu duyğulara da qarışıb, sən də tuta bilmirsən bunda nə olub. Bu həyatı qarışıb, həyatı qarışıb. Sonra nə olar? Dilləm yenəl minət dünya belə insan illa ma qasamallahu ləh. Dünyadan da sonda da bir şey qazanmaz. Nə qədər payına düşür, elə onu götürüb çıxıb gedər. Bütün dünya olub, himməti, zikri, fikri. Axırda da lazım qədər nədir, o verərlər ona, onunla da yola salarlar, çıxıb gedər. Amma mən əsbəhə və əmsə vəl-axirə əkbəru həmmihi. Bir insan sübh eləyə, axşam eləyə, onun hədəfi, məqsədi, qayəsi Allah ola. Cəalallahu əl-ğina fi qəlbihi, qəlbinə ğina verər, biyaqki halət. Və cəmələhu əmrəhu, işlərini də yığıb yığışdırar, səhmana salar. Cəmələhu əmrəhu bir nədir? Cəm eləyər, yəni səhmana salar. Biraz yaxşı danışımda, hələ görsən adam günü qəşəng gətirir. Kimi axtarırsan, elə o səni tapır. Kimə söz demək istəyirsən, söz başa düşür. Bunu bir dənə yığırsan, məsələn, bir dəqiqəyə həll edirsən. İşçilərin hamısı qaydasındadır. Cəmə'ləhu əmrəhu, bütün işləri yığaram bir yerə. Hədəfi yaxşı elə, məqsədi yaxşı elə, qayəvi yaxşı elə. Münacat insanı ora gətirir, çatdırır.